Saatlı rayonunun Orta Muğan və Nabatkənd kəndlərinin bir qrup sakininin polis əməkdaşlarına tabisizlik göstərmələri və bu zaman polisin odlu silah tətbiq etməsi ilə bağlı yayılan iddialar tamamilə əsassızdır. Həqiqəti əks etdirmir. Bu barədə Sfera Azad Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupunun baş inspektoru polis kapitanı Nazim Həmidov bildirib. O, polisin qanuni tələbinə əməl etməyən şəxslərə qarşı qanunvericiliyə uyğun olaraq yalnız xüsusi vasitə tətbiq edildiğini deyib. Bir daha vurğulayıram ki, polis odlu silahdan istifadə etməyib.